Xatirələri 2000-ci ildən başlamaq istəyərdim. Çünki məhz 2000-ci ilin sentyabr ayında televiziyada konsertlə bağlı reklam gedərkən zəng gəlir ofisə o dövrdə. Telefonu götürürəm və çox maraqlı bir yaşlı insan təəssüratı bağışlayan bir insan zəng edir. Mən düşünürəm ki, bu hansısa bir rapçinin atasıdır. Deyirəm, siz valideynsiniz? Deyir, yox, mən özüm rapçiyəm. Bir qədər mənə gülməli gəlir və səslə təsəvvür edə bilmirəm ki, nə cür bir insan gələcəyindir. Təxmini 2-3 saatdan sonra qapı açılır. Özünə aid olmayan, yəni ölçüsü biraz böyük, dəbi biraz dəbdən çoxdan çıxmış, fərqli bir paltoda maraqlı bir insan gəlir və bilirəm ki, bu səs onun idi. Bu dövrdə Hüseyin Dərya yeni həbsdən çıxandan sonra rap iddiası ilə fəaliyyətə başlayır və açığı deyim, o qədər də inandırıcı olmadı ki, bu insan səhnədə nəsə maraqlı bir şey göstərə bilər. Təxmini bir 10 dəqiqəlik müzakirəmizdən sonra o məni inandırdı ki, artıq reklam gedən konsertdə çıxış edib və bir mahnı oxusun, özünü göstərsin. İnandırmaq qabiliyyəti. Hüseyin Dərya qarşısında olan həm söhbəti çox gözəl öz fikrinə inandıra bilirdi. Konsertdən sonra bir çox insanlar orada çıxış etdi. Mən çox bəyəndim, çox fərqli. İlk görüşdən, ilk baxışdan diqqət cəlb edən bir insan idi. Rap meyxana ifasından sonra mən ona yaxınlaşdım. Deyirəm, mən sizi təbrik edirəm. Çox gözəl ifa idi. Adətən gözlənilir ki, bu sözlərdən sonra insan minnətdarlıq, təşəkkür bildirər. Hüseyin Dəriyə özünə məxsus gülüşlə özündən razı olaraq dedi, çox sağ olun, bilirəm ki, yaxşı çıxış idi. Bu insan mənim diqqətimi o zamandan cəlb edir. O, hər zaman fərqli olubdur. Hüseyin Dəriyə 10 nəfər eyni insan oturursa, onların arasında diqqət mərkəzində olmağı bacaran, hər kəsin onun dediyi sözə diqqətlə qulaq asan və sonra, gedəndən sonra, 2 dəqiqədən sonra yaddan çıxmayan insandır. Yaddaşda qalan bir insan idi. Dekabr ayında 2000-ci il, 2001-ci ilə keçərkən dekabr ayının 31-dən 1-nə keçən gecə Space kanalının yeni il axşamında bütün Azərbaycan Hüseyin Dəryanı gördü, Vahid Qadimlə Rəf Meyxananın ifa olundu. Diqqət cəlb olundu, Hüseyin Dərya sevildi, amma bu kütləvi məhəbbət deyil idi. Sonraki dövrlərdə artıq Kamran Əsənlinin sizin saat verilişində bir axşamın içində artıq bizdə olan bu materiallardan Kefələ məhəlləmiz mahnısı, Soy 2 mahnı ilə Sərsi Gün Hüseyin Dəriyə Ümum Azərbaycanın sevimli bir rap ifaçısıydı. Ardınca konsertlər, albom satışları, Hüseyin Dərya rapçilər arasında o dövrdə ən böyük satış göstərən bir rapçiydi və kütləvi populyarlıqdan sonra Hüseyin Dərya rap musiqisində ilk milli rap yaratdı. Əgər ona qədər digər rapçilər Eminem, Snoop Dogg və digər rapçiləri özlərini bənzədərək uğur qazanmaq istəyirdilərsə, Hüseyin Dəriyar öz obrazını yaratdı və bu obrazın qəhrəmanı o özü idi. Onun gülüşü, onun mahnılardakı deyilişləri və yazı tərzi tam fərqli idi. Bəziləri bunu meyxanaya bənzədirdilər, bəziləri nəsə irad tapmağa çalışsalar da uğurun qarşısında durmaq mümkün deyil idi. 2002-ci ilin dekabr ayında, ayın 26-sı Qazaxda, 28-i Gəncədə bir gündə 2 konsertlə Hüseyin Dəriyə çıxış edir. 29-u Bakı şəhərində, Əl Oyunlarında, İdman Sarayında böyük bir konsertlə çıxış edir. Ayın 31-i səhərə qədər Azərbaycanda o dövrdə 2002-2003-cü illərdə ən bahalı sənətçilər qanararında olan bir müğənni idi Hüseyin Dərya. Əgər hər hansı bir müğənni o dövrdə öz yarım saatlik çıxışına qədər orta hesabla 10 manat dəyərləndirilirdisə,
Hüseyin Derya 10 dəfə, düz 10 dəfə o dövrkü, yarım saatlik deyil, 4 mahnıyla çıxışıyla daha çox dəyərləndirilirdi. Və reklamlarda son olaraq məhz bu və ya digər məkanda gənclərin sevimlisi Hüseyin Deryanın olacağı həmin məkanda həmin axşam çoxlu sayda tamaşaçı və pərəstişkarların toplanacağını deyilirdi. Təbii ki, Hüseyin Deryanın uğurları, onun qeyri-adi bir şəxs olması göz qabağındadır. Bir maraqlı faktı nəzərinizə çatdırmaq istəyirəm. Elşad Xosa və Hüseyin Derya qalmaqalı. Müxtəlif fikirlər var idi. Bugün bu faktı açıqlamaq istəyirəm ki, bu nə cür yarandı. Anar Nağılbazın yaratdığı Azəri İmic servizə bir çox rapçilər gəlirdilər. Orada özləri üçün başlanğıc və dəstək axtarışındaydılar. Onların arasında Hüseyin Derya idi. Oradaydı. Gənclərlə bərabər tanınmışlar da gəlirdilər. Elşad Xose, Dəyirman və başqaları. Hüseyin Derya o dövrdə daha təcrübəli və daha məşhur olan bir rapçi kimi Elşad Xose'ya müraciət edir. Yaradıcılıqda olur belə məqamlar. Elşadın cavabı onu bir qədər qəlbinə toxunur. Və ikinci, belə deyək, narazıçılıq artıq səs yazma studiyasında müzakirə zamanı Elşad ondan bayra çıxmağı xahiş edir ki, burada artıq populyarların öz aralarında olan söhbətdir və nə qədər belə deyək, gənc uşaq-muşaqlar gəlib gedir, artıq oturub söhbət diləmək olunur. Bütün bu hadisələr artıq Hüseyinin qeydlərində aparılır və sonra tədricən Hüseyin Derya artıq uğurlar əldə etdikdən sonra təbii ki, kimin kim olduğunu sübut etmək məqsədi ilə nümayiş etdirir və artıq bir-birinin ünvanında deyilən sözlər bu qalmaqalı daha da kütləvidir. Əslində, bu qalmaqalın yaranması məhz belə təsadüf nəticəsində, anlaşılmamazlıq nəticəsində, müəyyən gərginlik nəticəsində yaranır və sonralar məncə hər iki tərəf bundan kifayət qədər maraqlı öz reklam kampaniyasında istifadə edə bilir. Hüseyin Deryanın özünə qarşı münasibət çox yüksəkdir. O, hər zaman deyirdi, Derya bir dənədir. Ən acığı gələn zarafatlardan biri, onun da o Əl Oyunları Sarayında konsertdə mən onu səhnəyə elan edəndə də məhz o köynəyə gelmişdim, üzərində 72 yazılan. Onu ilk dəfə alanda dedim, Hüseyin, sən şərəfini almışam bunu. Bu, onu demək istəyir ki, Derya 72 dənədir. Və onun o dövrdən ən çox acığı gələn bir köynəydi və o konsertdə də mən qəsdən məhz o köynəkdə çıxdım və doğrudan da zarafat bir qırağa Hüseyin bir dənə əvəz olunmaz və Hüseyin Derya daha olmayacaq, yəni cismən o olmayacaq. Amma Hüseyin Derya rapçi, musiqiçi və rap çərçivəsindən kənara çıxan bir şəxs hər zaman olacaq, hər zaman yaşayacaq. Onun sözləri, onun gülüşü, onun özünə məxsus hərəkətləri, xarizması. Hüseyin barədə hədsiz və çox danışmaq olar. Amma Derya elə həmin Deryadır. Təbii ki, son dövrlərdə onun o qədər də asan olmayan bir yaşam tərzi idi, çətinliklərlə üzləşdi. 40 ildən, cəmi 38 il yaşamağına baxmayaraq, həyat ona çox sınaqlar göstərdi və bəlkə də indi Hüseyin Derya daha rahat kənardan bütün bu hadisələri izləyir. Sonuncu onun yazdığı statusu qeyd etmək istəyirəm. Sən ucaldıqca dostlar səni tanıyır. Sən düşdükcə sən dostları tanıyırsan. Hüseyin Derya Azərbaycan rapinin tupakı ola bildi. Bəlkə də yaradıcılıqda bu onun son arzularından biri idi. Bu insan qabağına qoyduğu, qarşısına qoyduğu hər bir məqsədə bugünə qədər tam dəqiqliyi ilə çatıb. Və belə düşünək ki, bu da Hüseyin Deryanın tarixdə qalacağı insanları sarsıtmaqla, şok vəziyyətinə və gözlənilməz bir addımla etdiyi bir addım ilə.
Allah sana rahmet eylesin.